Təşəkkür edirəm. Hər vaxtınız xeyir, dəyərli dostlar, əziz izləyicilər, hər birinizi xoş gördük. Bugün mənim canlı yayımda qonağım AXCP rəyasət heyətinin üzvü, eyni zamanda Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Komitəsinin sədri Emil Səlimovdur. Emil bəy, xoş gördük səni. Xoş gördük, salamlayıram sizi və izləyicilərimizi. Bugün biz Emil bəylə müxalifətlə bağlı bəzi məsələləri müzakirə edəcəyik. Bizim şəxsən mənim və oxucuların bir çox sualları var. Çalışacaq ki, bu söhbət zamanı onlara aydınlıq gətirək. Bizim yayım zamanı sizin də suallarınız olar, ola bilər, şərhləriniz ola bilər. Çox xahiş edərdik ki, o fikirləri şərh bölməsində paylaşasınız. Eləcə də yayımın mövzusu, burada səslənən fikirlər sizin də ürəyinizcə olarsa, onları öz səhifənizdə, öz dostlarınız arasında paylaşasınız ki, daha çox adamlar edilən bu söhbətlərdən xəbər tutsun. Emir, bir daha xoş gördük və mən dərhal sualıma keçmək istəyirəm. Bildiyim qədər Milli Şura hələ mitingə bir qərar verməyib. Amma biz bu müddətdə, bu günlərdə mitingə əleyhinə bir böyük kampaniyanın getdiyini görürük. Çoxlu şərhlər yazırlar mitingə əleyhinə. Bu nəyin təzahürüdür, nəyin narahatçılığıdır? Bunu necə izah edə bilərdiniz? Deməli, bir daha salamlayıram izləyicilərimizi və sizi. Əvvəla mitinglə bağlı gedən müzakirələri normal saymaq olar. Çünki Azərbaycanda haqsızlıq günü-gündən artdığı bir fonda son günlərdə, son belə deyək, aylarda daha böyük bir fəzasına qədəm qoyub, belə deyək, narazılıq artmaqdadır, pik həddə çatıb. Qiymətlər artımı, hakimiyyətin belə deyək, beynəlxalq səviyyədə ifşa olunmuş korrupsiya araşdırmaları üzə çıxır, korrupsiyası beynəlxalq səviyyədə üzə çıxır. Azərbaycan xalqının sosial güzaranı günü-gündən artdığı bir vəziyyətdə buna da bir etiraz etmə, belə deyək, gündəmə gəlməlidir. Bu normaldır. Həmçinin də bir isti yay ayları artıq arxada qalmaq ərəfəsindədir. Cəmiyyətdə belə bir gözləntilər hər zaman olub ki, etirazların əsas vaxtı ayları payız və yaz aylarıdır. Əslində, bunu müxalifət yaratmayıb. Xalqımız özü, təbii ki, təəssüf ki, bu mənfi bir xüsusiyyətdir bizlərdə, geniş mənada götürsək xalq olaraq, etirazlara payız və yaz aylarında. Bu, yəni, müxalifətin seçdiyi bir vaxtlar deyil. İstidə də bir çətinliyə dözümümüz yoxdur, təəssüf ki, soyuqda da. Sözüm onda deyil, sözüm ondadır ki, bu normal bir gözləntilərdir. Milli Şurada müzakirələrə gedir, hələ bir qərar yoxdur, mənim də məlumatım hələ ki, yoxdur ki, Milli Şura mitinglərlə bağlı qərarı hansı vaxtda verəcək, ümumiyyətlə, yaxın vaxtlarda gözlənilirmi? Amma sualınızın əsas hissəsi, niyə mitinglərin əleyhinə bir sanki kampaniya başladılır hər dəfə? Yəni hələ miting qərarı ortada olmadan artıq mitingin əleyhinə kampaniyaya start verilmiş kimi görünür. Bəli, əslində bu hər dəfə belə olub. Hər dəfə belə olub. Hər dəfə Milli Şura əsas bugünkü rejimə qarşı mübarizə aparan, rejimə qarşı ən çətin şəraitdə mitingləri təşkil edən bir qurum, Xalq Cəbhəsindən bir yerdə bu mitingləri təşkil edən qurum Milli Şuradır. Mitinglərlə bağlı bir gözlənti olanda, müzakirələrə başlananda kimlərsə ortalığa çıxır, başlayır ki, mitingləri gözdən salmalar. Ən müxtəlif formalardır. İstəyir mitingin məkanına bağlı olsun, istəyir razılaşdırılmış və ya razılaşdırılmamış belə deyək. Bu müstəvidə təftişçilik başlayır, gözdən salma başlayır. Ümumiyyətlə, digər bir qrup ortaya çıxır ki, mitinglərlə bu rejim dəyişməyəcək, başqa metodlar fikirləşmək lazımdır. Başqa biriləri başqa bir kontekstdə yanaşır ki, mitingləri gəlin eləməyək, sanki başqa bir mübarizə metodu oyuna ortaya çıxaq. Günün birində bir dəfə miting eləyək və bundan da diktaturaya son deyək ölkədə. Yəni, bu tip gözdən salmalar olur. Və bunun da əslində indi araşdırmaları getməlidir və biz də maraqlıyıq ki, görəsən bu qruplar kimlərdir, bu şəxslər kimlərdir və maraqları nədir? Kimlərdir? Bax, elə sualımızı oradan qoyaq. Mən başlığa da bunu çıxartmışam. Belə bir ifadə yaranıb, müxalifətdə dayananlar. Yəqin ki, bu Azərbaycan üçün unikal bir tapıntıdır. Dünyanın başqa yerlərində biz görmüşük ki, olur hakimiyyət, iqtidar, bir də ona qarşı dayanan müxalifət, amma son dövrlər bizim ölkəmizdə belə bir ifadə yaranıb, müxalifətə müxalifətdə dayananlar. Bunu ən çox sizlər işlədirsiniz, çünki sizi ittiham eləyirlər. Bax, kimdir bu müxalifətə müxalifətdə dayananlar? Onların ittihamları nə dərəcədə tutarlı, əsaslıdır?
Müxalifətə müxalifətçilik, yəni ümumiyyətlə Azərbaycanın müxalifətə bir normalda bir tərəf, bir qüvvə müxalif olmalıdır. Müxalifəti sıradan çıxartmaq, onu gözdən salmağa çalışmaq, onun mübarizəsini kiçiltmək, Azərbaycan xalqını mübarizədən soyutmaq, ümidsizlik yaratmaq iddiasında olan bir tərəf olmalıdır. Bu da Azərbaycan hakimiyyəti olmalıdır normalda. Amma təəssüf ki, sizin də qeyd elədiyiniz kimi Azərbaycanın analoqsuzluğu dırnaq arası, amma da həm də real bir mənaya da keçir bu mərhələdə ki, doğrudan da elə bir vəziyyət yaranır ki, Azərbaycanda hər bir əlilici situasiyada, çətin bir məqamda Azərbaycan müxalifətini gözdən salmağa, ona qarşı müxalifətçilik eləməyə çalışanlar ortaya çıxır. Bunların kimliyi əslində cəmiyyətə bəllidir, amma biz ad çəkmədən ümumi bir yanaşma ortaya qoysaq, konkret olaraq fərdlər var. Fərdlər, konkret partiyalar bu, hansı qurumlar deyil. Hansı partiyaların, hansı qurumların, bir vətəndaş cəmiyyəti təmsilçilərindən də ola bilir bu. Arasında kimlərsə çıxır, belə bir iddiada bulunur və onun dərhal xalq tərəfindən, bu müxalifət fəalları tərəfindən cavabı verilir. Amma ki, bunun geniş baxanda, bu əsasən bizim araşdırmalarımızın nəticəsi göstərir ki, bu iddiada olanlar, bu müxalifətin mitinglərini əsasən gözdən salmağa çalışanlar, hakimiyyətin mətbəxində hazırlanır, müxtəlif agentura şəbəkələri vasitəsilə, sosial şəbəkələrdə, saxta profillər vasitəsilə meydan sulayan bir minlərlə profillər vasitəsilə həyat keçirilir. Biz bunun dəqiq analizini aparmışıq və şəxsən mən maraqlıydım ki, bunlar doğrudan mı xalqdır mı, ya xalqın nümayəndələrdir mi mitingi gözdən salar? Çünki adamlar çox yaxşı bilir ki, sadə vətəndaşlarımız ki, diktaturalar, avtoritar rejimlər bir şərtlə xalqın qarşısında geri çəkilirlər. Bu da gücdür, xalqın gücü. Gücdə nədə ifadə olunur? Dinç kütləvi mitinglərlə. Müxtəlif formalarda bunu kimlərsə ifadə edə bilər. Amma ki, Azərbaycanın xilasını dinç şəkildə, sivil şəkildə xilasını biz dinç kütləvi mitinglərdə görürük və bunu təbliğ eləmişik. Hamı da bunu qəbul edir, şükürlər olsun ki. Amma necə olur ki, bu kimlərsə bunun əksini iddia eləməyə çalışır, kimlərsə bayaq sadaladığım formalarda mitinglər gözdən salmağa çalışır və bizim analizlərin cavabı bizə onu əminliklə deməyə əsas verir ki, bu adamlar gah belə deyək ki, saxta profillər təbii ki, gah bəzən olurlar hakimiyyətin tənqidçisi, hakimiyyətin əleyhdarları. Müəyyən səhifələrdə olurlar müxalifətçi. Müəyyən səhifələrdə isə gedən müzakirələrdə əsasən mitinglər zamanı olurlar anti-mitingçi, anti-müxalifətçilər. Bunların keçmiş paylaşımı. Emin Bey, üzr istəyirəm, burada bir aydınlatma gətirək. Siz dediniz və doğru da deyirsiniz ki, o adamları biz eyni zamanda həm hökumətin təbliğatçısı kimi görürük, əleyhdarı kimi görürük bəzən. Eyni zamanda müxalifətə qarşı da görürük. Və başqa bir səhifədə həm də İlham Əliyevin hazır ki, hakimiyyətin təbliğ etməsi ilə qarşımıza çıxır bu adamlar. Bunu necə izah edə bilərik? O adamların siyasi səbatı yoxdur, yoxsa belə deyək də komanda verilir ki, bugün bu rol oyna, sabah bu rol oyna, o bir gün bu? Təbii ki, əvvəl onu qeyd edək ki, anti-mitingçilər tamamilə %90-99% və yaxud %100 olaraq hökumətin mətbəxindən qidalanıb saxta profillərinə fəaliyyət göstərənlər deyil. Burada yarım faiz, 1%-ə yaxın ola bilər ki, sadə vətəndaşlardır. Hər zaman bəhanə axtarışında olublar ki, mən getməyim, risk özümü atmayım, qoy elə müxalifətin üzərinə qalsın bu işlər. Mitinglərə getmək həvəsində olmayanlar, ən müxtəlif səbəblər axtaranlar da ya təsirə düşür, ya da elə onlar üçün bir bəhanədir, pozor düşür əllərinə, bunlardan istifadə edirlər. Biz bunu istisna eləmirik. Bu, sadə vətəndaşlarımız ola bilər bu təsirə düşənlər arasında. Amma ki, böyük əksəriyyət, bəli, sizin dediyiniz kimi, komandalılar bu şəxslər. Çünki niyə sizin iddia edirsiniz ki, nəyə görə? Mən araşdırmışsınız ki, bu adamlar savadsızdırlarmı ki, gah belə özlərini peşəkar şəkildə idarə oluna bilmirlər ki, tam inandırıcı olsunlar. Bəli, Azərbaycan hakimiyyəti o qədər də peşəkar deyil ki, 10 minlərlə bir troll bazası hazırlasın, troll üzvü olan bir baza hazırlasın ki, bu adamlar doğrudan da sağlam bir profil açsınlar, elə bir paylaşımlar eləsinlər ki, və xüsusilə o təyinatları o üzrə olsun ki, məsələn, filan profil sırf müxalifətin əleyhinə fəaliyyət göstərəcək, filan profilləri isə sırf hakimiyyəti təbliğ edəcək və yaxud bir qrup adam da o elə bir profillər, Facebook profilləri yetişdirəcək, hazırlayacaq ki, ancaq anti-mitingçilərlə məşğul olacaqlar fəaliyyəti ilə. Yəni belə bir şey yoxdur, bu bacarıq olmadığı üçün. Hə, belə bir fəaliyyət var yer gəlmişkən, böyük dövlətlər məşğul olurlar, istəyir Rusiyada, əsasən Rusiya gəlir bu dövlətlərin başındakı peşəkar troll ordusu yetişdirirlər və onların digər real profillərdən fərqi olmur.
Amma Azərbaycan hakimiyyəti hər işdə səriştəsiz olduğu kimi bu sferada da, bu troll komandasının fəaliyyətində də öz təcrübəsizliyini qoyur ortaya və biz də rahat şəkildə aydınlaşdırma aparmaqla, yer gəlmişəm bir misal deyim ki, məsələn siz özünüz şahid olmuşsunuz ki, Gəncə hadisələrə baxdı, eyni profil gah Yunus Səfərovu qəhrəman elan eləmişdi. Digər tərəfdən, belə deyək ki, insanları mitingə çağırıb ixtişaşlara sövq edirdi. Köhnə profil, köhnə paylaşımlara qayıdıb baxanda həmin profillər görürdün ki, bu adamlar müxalifətin əleyhinə, daha doğrusu hakimiyyətin lehinə paylaşımlar edir. Yəni bir profil həm ixtişaşlara çağırış edir, həm DTX-nı təbliğ edir. Başa düşdünüz? Ziddiyyətli paylaşımlar artıq bizdə o əminlik yaranır ki, oradan da bu komanda hakimiyyət tərəfindən qaynaqlanır və bizim də bir nömrəli işimiz olmalı və xalqımızla bərabər ki, bunları, bu komandaları, bu troll fəaliyyətini ifşa eləyək və xalqımız nə təsirə düşsün, nə bu adamların doğrudan da xalq olduğuna inanmasın və geniş mənada xalqımız mitinglərdən belə deyək ki, çəkinməsin bu insanlar vasitəsilə. Demək, siz dediniz ki, araşdırma apararaq bu qənaətə gəlibsiz ki, yəni o anti-mitik təbliğatı aparanların mütləq əksəriyyəti komanda ilə işləyən, konkret olaraq hakimiyyətin diktəsi ilə oturub duranlardır. Sadə vətəndaşın da belə araşdırma aparmaq imkanı varmı ki, yəni sizə inanmaqdan ötürü, mənim əlbəttə heç şübhəm yoxdur, yəni mən bu işin içində olan adam kimi bilirəm ki, ürəyində azca vətən eşqi olan, Azərbaycan hakimiyyətinin mahiyyətini bilən, bu talancı rejimin ən azı təmasda olan insanlar heç vaxt mitingin əleyhinə çıxa bilməzlər, hakimiyyət dəstəkləyə bilməzlər. Amma bizim bu sözə inam yaratmaqdan ötürü sadə vətəndaşlarımız necə müəyyən eləməlidir ki, məsələn, bu miting əleyhinə yazanlar trolldur, amma mitingi təbliğ eləyənlər tutaq ki, əsl müxalifətçilərdir. Yəni, bir metod deyə bilərsinizmə? Mitingi təbliğ eləyənlərin əsl mübariz insanlar, rejimin doğrudan dəyişməsini istəyən insanlar olmasını sübut eləməyə ehtiyac yoxdur. Bu adamlar zaten indiki repressiya şəraitində heç kəs kimisə maraqları naminə, kimisə tapşırığı ilə tutaq ki, müxalifətin mitinglərini müxalifətçi deyilsə təbliğ eləməz. Bu aydındır, bu təbii bir hal. Mitingin əleyhinə təbliğat aparanların saxta profil, əsasən saxta profil olduğunu araşdırmaq üçün çox asan şəkildə, bayaq dediyim kimi. İndi məsələn, biz bu yayımdayıq, yayımın rəy bölümlərinə ya indi gəliblər atdırırlar, ya gec xəbər tutublar, bu gün bazar günüdür və yaxud da iş saatı bitib. Birinci gün səhər saatlarında bu yayımın, demək ki, rəy bölümlərinə yüzlərlə rəy gələcək. Biz təcrübədən əsasən biz bunu bilirik. Yüzlərlə rəy gələcək. O rəylərin, profil yazanların profilinə daxil olub rahat şəkildə bilmək olar ki, bu adam real insandır, yoxsa hakimiyyətin troll şəbəkəsinin üzvüdür. Çox asanlıqla müəyyən olunan bir şeydir. Yəni, burada vətəndaş çətinini çəkməyə özünü, belə deyək, çətin məqamda hiss eləməsin. Doğrudur. Yəni, tutuquşu kimi adətən trollar eyni bir fikri başqa-başqa adamların adından yazırlar və onlar adətən polemikalardan da qaçırlar. Çünki polemika zəkaya söykənir. Əgər mən əzbərləmiş bir cümlə bilirəmsə, ona kimsə kontur bir fikir deyəndə artıq mənim zəkam cavab verməyəcək ona polemikaya. Bəli, son dövrlərdə sözümüzə qüvvət həmin şəxslərin troll, saxta profil və troll fəaliyyəti ilə məşğul olan olduğunu ispat eləmək üçün, aydınlaşdırmaq üçün onların profil şəkillərinə diqqət eləmək kifayət edir. Hər biri onların əlifba, hərf başlığı ilə, belə deyək, A, B, C, D, axıra kimi olmaqla öz profillərin şəkilini hərflərlə seçirlər və həmin mətnlərdə hazır tekstlər olur. Bəzən həmin tekstləri bir profilin yazdığı rəyi digər profillərdən də yazılmış görə bilərsiniz. Məsələn, cənab prezidentin uğurlu inkişafı nəticəsində Azərbaycan xalqı belə deyək, analog şəkildə inkişaf edib. Rəyin apolis bir tutmuşu kimi təkrarlanan bir rəyi digər profillərdən də siz həmin rəyi görə bilərsiniz. Bu çaşqınlıq içində fəaliyyət göstərən bir ofisdən, amma qeyri-peşəkarcə fəaliyyət göstərən həmin komandanın olduğunu sübut etmək üçün asanlıqla vasitə kimi görünə bilər. Bu iş bu gün başlamayıb. Yəni xüsusən il başlayandan Azərbaycandakı saxta seçkilərə start veriləndən bu troll komandası və bu mitingləri gözdən salmağa cəhd edən müxalifətin müxalifətçiləri bu işi görür. Bəs rezultat necədir? Yəni siz indi gənclərlə təmasdasınız, partiyanın ali orqanında təmsil olunmuşsunuz, ictimaiyyətlə kontaktlarınız olur, Azərbaycandasınız.
Mitinqləri gözdən salmaq olunmu? Yəni bunların fəaliyyəti bəhrə verirmi və yaxud da insanlarda çaşqınlıq yarada bilirmi bu müxalifətdən Ümumiyyətlə, müxalif duranlar? mitinqlərin gözdən salınması mövzusunda daha geniş biz danışsaq, hərçənd danışmağa borcluyuq. Bu mövzuda təkcə trollar fəaliyyət göstərir. Özünü trolluğa qoymuş və həm də özünü müxalifət adlandırmış real insanlar da bəzən xalqın son ümid yeri kimi baxdığı mitinqləri gözdən salmaqla məşğul olurlar. Yəni biz indi burada durub konkret adamları müzakirə eləməyə düzgün olmaz. Xalq o insanları zaman zaman görür və layiqli cavabını verir. Bu adamlar həm özləri müxalifət adlandırılır şəxs olaraq, həm də ki, bütün dünyanın az öncə dediyim kimi klas olduğu bir metodu, dinc kütləvi mübarizə metodunu gözdən salmaqla çalışırlar, məşğul olsunlar. Və təbii ki, bunların da mənfi təsirləri olur. Əlbəttə ki, olur, olmamış deyil. Çünki Azərbaycan xalqının bizim səsimiz geniş təbəqəsinə çatmır. Bizim informasiya blokadasını tam yarmaq gücümüz yoxdur. Bizim hər zaman bunu deyirik ki, 1 milyona yaxın insana bizim səsimiz çatır mitinqlərə bağlı. Ümumiyyətlə, bizim gündəlik fəaliyyətimiz müxtəlif səhifələrdən. O baxımdan yerdə qalan, bizə səsimiz əlimi çatmayan insanlara yəqin ki, onların təsiri olur və bu adamlar bilərəkdən və ya bilməyərəkdən rejimə xidmət edirlər. Yəni biz bu adamları əslində xalqımız müxalifətdən kənar olaraq öz fəaliyyəti ilə, öz başına bu adamların ifşası ilə məşğul olmalıdır. Mitinqləri kim gözdən salmağa çalışırsa, onların qarşısında xalq görünməlidir. Müxalifət öz işini görür, amma sadə vətəndaşlar da bilməlidir ki, o adamlar xalqın düşmənidir. Xalqın bu rejimdən xilas olmağını istəmirlər. Xalqın bu rejimdə daha uzun müddətli əsarətli qalmağını fəaliyyət göstərir. İstəyir bilərəkdən, istəyir paxıllıqca. Yəni bu ya rejimə xidməti bilərəkdən, ya da ki, özləri bacarmırlar. Özləri tutaq ki, fədakarlıq eləməyə hazır deyillər. Özləri bəzilərin qərargahı da var, bəzilərin ən müxtəlif lüks həyatları da var, amma istəmirlər konfortlarını itirsinlər. Nə eləməlidirlər? Konfortların öz məhrumiyyətləri bahasına bu mübarizəyə qoşulan insanları gözdən salsınlar ki, bərabərləşmə yaransın. Niyə onlar bacardı, mən bacarmadım? Mənim təhsilim var, tutaq ki, savadım var. Onların da bizə mənim mübarizliyim çatmır, fədakarlığım çatmır. Qoy onların o mitinqlə öz fədakarlığı, mübarizliyin göstərdiyi vasitəni gözdən salım ki, onların məndən üstünlüyü qalmasın. Yəni bu tip cılız hisslərlə yaşayan adamlar da var ki, bunları şəxsən mən o trollardan, o saxta profillərin fəaliyyətindən heç də fərqləndirmirəm. Və dediyim ki, bu adamlar həqiqətən də hakimiyyət qədər bu xalqa ziyan verən, zərər vuran, zərbə vuran insanlarla bir sıradadır. Yəni mən o dəstə, yəni o qəbilə barəsində növbəti sualımı vermək istəyirəm. Bu müxalifətə müxalifətdə dayanıb mitinqləri gözdən salmaq istəyən insanlar, biz görürük ki, öz aləmlərində fərqli yol, fərqli taktika təklif edirlər. Və belə olan halda məntiqi ziddiyyət yaranır ki, sən zaten fərqli yolunla gedirsənsə, deməli bu müxalifət sənin üçün problem olmayacaq. Yəni onlar da miting yolunu tutsa, onlar da aksiyalar keçirsə, belə deyərik ki, bir rəqabət olacaq. Eyni meydanda bir hesab tərəzi olacaq ki, insanlar görəcək ki, məsələn, Milli Şura daha yaxşı miting keçirdi, onlar bacarmadı, onda gözdən düşəcəklər. Amma sən və yaxud da siz bu dəstə zaten miting eləmirsiniz, eləmək potensialınız da görünmür. Belə olan halda niyə görə öz işləri ilə, o fərqli taktika dediyi işlərlə məşğul olmağı daha məqbul bilib bu lüzumsuz, izafi tənqidçilikdən əl çəkmirlər? Natiq bəy, yaxşı sualdır. Cavabı da yəqin ki, geniş, çox şaxəli ola bilər. Amma mən öz fikrimi deyim ki, əvvəla Milli Şura, mənim təmsil olunduğum Xalq Cəbhəsi Partiyasının təmsil olunduğu Milli Şuranın mövqeyi, ümumiyyətlə bizim partiyanın mövqeyi bundan ibarətdir ki, Azərbaycanda nə qədər çox real müxalifətçiliklə məşğul olan qurumlar olsa, siyasilər olsa, şəxslər olsa, fəallar olsa, bu ümumi işimizə, prosesə o qədər faydalıdır. Nə qədər çox mövqeyi, ümumiyyətlə bizim rejimin partiyanın mövqeyi bundan ibarətdir ki, danışan, Azərbaycan itiraz eləmək qabiliyyətində olan insanlar olsa, biz o qədər tez bu rejimdən xilas olarıq və biz bundan maraqlıyıq. Fərqi yoxdur. Biz daha qabiliyyətli ola bilərik və yaxud başqası bizdən daha bacarıqlı ola bilər. Bunun bizim üçün heç bir fərqi yoxdur. Biz özümüz üçün bir yol müəyyənləşdirmişik və bu yolu gedirik. Və maraqlıyıq da ki, daha çox adam bu yükün altına çiyinlərini versin ki, həm həbslərə, məhrumiyyətlərə, sinə gələn insanların sayı az olsun. Tək Xalq cəbhəsi biz necə maraqlı ola bilərik ki, mitinqlər zamanında ən çox hədəfdə olan bizik, ən çox cərimələnən, sutkalığa gedən, cinayət işi açılan yeganə ən çox partiyanı biz təmsil edirik, Xalq cəbhəsi təmsil edir. Qərargahımız da yoxdur, maliyyə imkanlarını tamamilə məhrum edilmişik.
Necə maraqlı ola bilərik ki, təkcə hələ hədəfləri, zərbələri biz qəbul edək? Təbii ki, biz maraqlıyıq çox olsun müxalifətçilər. Amma niyə edək ki, biz Azərbaycanda sərt bir rejim var və bu rejimin öhdəsindən, bu rejimin qarşısına duruş gətirə, hər kəs gətirə bilmir və minlərlə insan qalır meydanda ki, hələ də bu ağır şərtlərlə diktaturaya son deyə bilir, monarxiya yox deyə bilir, ailə hakimiyyətinin sona getməsinin vacibliyindən danışır, hakimiyyətin korrupsiyalarından danışır. Bu iddiada olanlar, bu belə deyək ki, ifşanı eləyə bilənlər, bu mübarizəni apara bilənlər azdır. Bu bizim günahımız deyil. Biz buna sevinmirik də. Hakimiyyətin bu yaratdığı vəziyyətdir. Və nəticə olaraq da biz demək olar ki, tək qalmışıq meydanda. Xalqımızla bərabər, Milli Şura, Xalq Cəbhəsi və müttəfiqlərimizlə bərabər. Təbii ki, digər adamlar da dediyiniz kimi nəyə görə öz fərqli təklif verdikləri ideyanı məşğul olmurlar. İşlərin gücdən atıb ancaq Milli Şuranın, Xalq Cəbhəsinin, onun sədri Əli Kərimlini gözdən salmaqla məşğuldurlar. Burada artıq belə deyək ki, tam aydınlanma meydana çıxır. Kimlər ki, özünü müxalifət adlandırır, amma uzun illər boyu Xalq Cəbhəsinin, Milli Şuranın seçdiyi strategiyanı gözdən salmaqla məşğuldur. Mitinglərin yanlış vasitə olduğunu iddia eləməklə məşğuldur. Deməli, artıq az öncə dediyim kimi bu adamların rejimə xidmət etdiyinin əksini sübut edəcək bir məqam yoxdur. Doğrudan da bu adamlar əgər peşəsini artıq Əli Kərimliyə əsir eləməklə, özünə nə bilim, reklam tutmaqla məşğuldursa, ya rejimin uzanmağına xidmət edirsə, necə xalqımız bu adamların müxalifətçi kimi görə bilər? Və bu adamların belə bir dərdi də yoxdur, açılır. Biz baxırıq da, bu adamlar artıq tam ifşa olmurlar. Hamı görür ki, sən ölkədə İlham Əliyev rejiminə qarşısansa, get onu tənqid elə. Əgər sənin indiki müxalifətin mübarizəsini bəyənmirsə, qanun eləmirsə səni, fərqli mübarizənlə get bir yolu. Nə istəsən bu adamlardan? Əgər sən başqa partiyanın təmsilçisənsə, başqa bir təşkilat yaratmışsansa, tutaq ki, sən digər bir partiyanın yolunu necə gözdən sala bilərsən? Sən digər partiyanın mübarizə taktikasının yanlış olduğunu yalnız öz mübarizənin uğurlu nəticələndiyi zaman sübut edə bilərsən. Və buyur, sübut elə ki, dinc mübarizə effektsizdir. Sübut elə ki, mitinglər lazımsızdır. Sübut elə ki, doğrudan da yatmalıdır xalq günün birində bir dənə fətva ilə yüz minlərlə insan yığışacaq bir yerə və bu rejimdən xilas olacaq. Buyur, öz yalanını cəmiyyətə inandırmağa çalış, öz işinlə məşğul ol. Əgər bunu eləməyib, bu günün yeganə meydanda əli yalın, dişi ilə, dırnağı ilə insanları oradan, buradan toplayıb 10 min insan ətrafına yığa biləcək bir təşkilat varsa, sən buna niyə sevinməyib, sən bu insanları paxıllığını çəkib gözdən salmağa çalışırsan? Təbii ki, bu sualların cavabı hamısı aydın, yəqin ki, hər kəsə. Təbii ki, bu insanların cavabını xalq da yaxşı verir, son aylarda artıq demək olar ifşa olublar. Sadəcə, əsasən, xalqın önündə duran bizim üçün əsas əngəl, yəni xalq üçün əsas əngəli, hökumətin yaratdığı oturul şəbəkəsini görürük ki, bu da zamanla həll olunacaq bir məsələdir. Dediyim kimi, mitinglərlə bağlı çox suallar var. Niyə miting olmalıdır? Mitinglərlə nəyə nail olmaq olar? Yəni ki, növbəti suallarınız bu istiqamətdə. Buna keçək, Emin bəy. Yəni, sizin danışıqdan da bundan əvvəl Milli Şuranın bir neçə üzvü ilə, rəhbərlikdə təmsil olan üzvlərlə söhbətdən mən belə başa düşdüm ki, Milli Şurada belə bir ovqat var mitinglərin keçirilməsi ilə bağlı. Hətta Əli Kərimlinin müsahibəsində belə bir fikir keçdi ki, biz mitinglərin dayandırılması ilə bağlı onsuz da qərar verməmişik. Müzakirələr nə istiqamətdə gedir? Gözlənilirmi ki, payız ayında müxalifət mitingə qərar versin və bu periodda, bu ərəfədə sizləri mitingə təşviq edən hansı səbəbləri sadalaya bilərsiniz? Mitinglər üçün, əvvəl ondan başlayaq ki, hər zaman 25 il Azərbaycanda eyni rejim fəaliyyət göstərirsə, xalqın sərvətlərini talayan, hər fürsətdə xalqın əleyhinə qərarlar qəbul edən, xalqın sosial güzəranını yaxşılaşdırmaq əvəzinə həmən xalqın vəsaitlərini ən müxtəlif lazımsız vasitələrlə vəsaitlərini mənimsəyən bir hakimiyyət mövcud olduğu müddətdə buna bir etiraz da həmişə labid olub, mitinglər hər zaman lazım olub. Sadəcə Milli Şura nəyə görə müəyyən bir period mərhələsində mitinglərə bəzən fasilə verir, bəzən yenidən başlayır. Bu, xalqın, belə deyək ki, Milli Şuranın, Xalq Cəbhəsinin öz istəyi ilə bağlı məsələ deyil. Xalq Cəbhəsi, Milli Şura hər zaman mitinglər qərar verməyə qadirdir və bu bizim üçün, partiya üçün, Milli Şurasının ən asan bir şeydir. Nə var ki, yığışasan bir yerə qərar verəsən ki, filan tarixdə filan mitinq olsun. Çətin olan bu deyil, bu asandır. Çətin olan o meydanı doldurmaqdır və onun nəticələrinin xalqa nə dərəcədə xeyir və zərər verdiyini hesablamaq. Təbii ki, müəyyən müzakirələr bu gün gedir.
Xalq cəbhəsində də gedir, Milli Şurada da bildiyimiz qədər gedir. Amma bir qərar yoxdur. Nəyə görə qərar yoxdur? Açığı, mənim ehtimallarım bundan ibarətdir ki, ona görə hələ qərar yoxdur ki, hələ ki xalqımızdan ciddi sosial sifariş hiss olunmur. Bu yaxşı əlamətdir ki, son aylarda, xüsusilə Gəncə hadisələrindən sonra xalqda geniş təbəqəsində məlumatı kəsimdən söhbət gedir. Hələ hansı ki 100 minlərlə insan sosial şəbəkələrin izləyici prosesləri, o insanlarda tam bir əminlik yarandı ki, bəli, bu rejim məhz dinc, sivil qaydada etirazlarla dəyişə bilər. Əks tərəfi sosial partlayış və yaxud da zorakı müstəviyə keçmək məhz hakimiyyətə sərf eləyir, güc müstəvinə keçmək. Hakimiyyətin maraqlarına uyğundur və bu müstəvidə xalq çox zəifdir və hakimiyyətə də bir tam legitim bir vasitə qazandırır ki, xalqı əssin, zor gücünə, silah gücünə və digər xalqın kəsimində də bir yenidən ümidsizlik yaratsın və proses bundan sonra da əbədi olaraq geçsin. Ona görə xalqımızda bu baxımdan sevindirici haldır ki, hamı qəbul edib ki, bəli, dinc kütləvi mitinglərlə biz etiraz edə bilərik. Amma təəssüf ki, hələ ki geniş bir təbəqədən biz bu, şəxsən mən və yəqin ki də partiya rəhbərliyi və Milli Şura rəhbərliyi bu mesajı ala bilmir. Mesajı ala bilmir ki, o meydanları müxalifətçilərin təkcə partiya fəallarının və Milli Şura təəssüf keçilərinin üzərinə buraxmayacaq və biz ənənəvi status quo-dan nəhayət qopacaq. Biz illərdir ki, nə ilə məşğuldur müxalifət? Azərbaycanda bir qrup adam və ya hakimiyyət iddia edir ki, Azərbaycanda müxalifət yoxdur. Hamısı satılıb, ümumiyyətlə mübarizə yoxdur, xalqın böyük hissəsi qorxudulub, əks fikir deyən yoxdur, hamını sındırıblar və müxalifət onu göstərməyə, sübut etməyə çalışırdı ki, xeyr, Azərbaycanda minlərlə insan 150 məhbusun olduğu ölkədə qərargahsız, ən minimum imkanlarla 10.000, 12.000, 15.000 vaxtı ilə miting edə biləcək bir qüvvə var və rejimə alternativ ola biləcək bir qüvvə var, yetər ki, xalq gəlib qoşulsun. İndi bu elə bir suala, belə deyək ki, qaranlıq məqam yoxdur bu istiqamətdə, bu sualla bağlı. Hamı qəbul edir ki, Azərbaycanda müxalifət var və rejimin alternativi bəllidir. Demək olar, geniş mənada bu sual cavab tapılıb. İndi bizim bunu ispat eləməyə şəxsən ehtiyacımız yoxdur, mən düşünürəm ki. Bizim bu dəqiqə rejim dəyişikliyi üçün növbəti bir mərhələni başlatmağa ehtiyacımız var. Və biz də son yazdan bəri götürdüyümüz fasilədə xalqımıza da mesaj verdik, açıq danışdıq ki, biz bu fasilədə təşkilatlanma düzəldəcəyik, xalqın içində daha sürətlə gedəcəyik, tərəfdarlarımızı təşkilatçılığa daha da yaxından sövq eləməyə çalışacağıq və bu əminlik yaranandakı meydanda yenə 10.000 yox, yenə 9-10, 12.000 yox, 15-20, 25.000-lə başlayacaqsa, biz Milli Şura bu mitinglə bağlı qərarlar verə bilər. Yəqin ki, proses açığı sevindirici haldır ki, o istiqamətə gedir. Açığı o biz izləyirik, bizim borcumuz izləmək, analiz eləmək, bu sosial şəbəkədə gedən müzakirələrdir, istər YouTube olsun, istər Facebook, Instagram. Aldığımız nəticə bundan ibarətdir ki, gedişat ora doğrudur. İnşallah ki, qarşıdakı mitinglər bu anti-mitingçiləri sıradan çıxacaqlar, artıq real özlü müxalifət hesab edənlər bir arada cəmləşəcək rejimə qarşı mübarizədə bir yerdə addımlayacaqlar və o arzulanan rəqəm o kütlə meydana toplaşacaq. Və bu olacaq təqdirdə də ona razı məqam gözləyən yüz minlər də gəlib o ocağın ətrafında cəm olacaq. Sağ olsun. Mən düşünürəm ki, ümumiyyətlə bizim elə xalqımızın geniş siyasi təhlilə ehtiyacı yoxdur. Yəni, ən azı qonşularımızı təhlil eləsək, Ermənistanda, Gürcüstanda, hətta İranda din siyasi aksiyalarla xalq nələrə nail olur. Həm o anti-mitingçilərin, həm hakimiyyətin aqressiv şəkildə mitinglərin əleyhinə apardığı təbliğatın puç olduğunu hər kəs inana bilər. Çünki bu sadalanan dövlətlərdə insanlar nə topla, nə tüfəklə, nə hər hansı bir sehirli bir üsulla yox, ancaq çoxlu kütləvi şəkildə bu aksiyalara qoşulmaqla öz niyyətlərinə çatıb və əslində bu giley güzarlar ki var, səmimi formada insanlar eləyir ki, bu mitinglərlə heç nə olmur. Onu aradan qaldırmağın, o mübhəm sualları, qaranlıqları aradan qaldırmağın yolu prosesdə kütləvi iştirak eləməkdir. Yəni, çox sayda, mən də tərəfdaram bu fikrə ki, insanlarımız 10 min yox, 50 min, 100 min o meydanlara toplansa, nə Azərbaycan hakimiyyəti indiki kimi, belə deyək, aqressiv həbslərə, insanları şərləməyə əl atmayacaq, təşkilatlandırmağı, cəzalandırmağa, onları zindana salmağa cəsarət göstərə bilməyəcək, nə də ölkədəki indiki kimi belə deyək, öz başına xalqa zid siyasət yürüdülməyəcək. Buna görə mən sən səsləndirdiğin o fikrə tam razıyam və
Növbəti sualım ondan ibarətdir ki, dedin ki, bu fasilə müddətində biz müəyyən işlər qarşımıza qoymuşduq, xalqın içinə gedək, daha çox təşkilatlarla. O işlər görüldümü ümumiyyətlə? Əlbəttə ki, görüldü. Hər iki tərəf iş gördü, belə deyək. Hakimiyyət də boş oturmadı bu müddətdə, müxalifət də bacardığı qədər nələrsə etməyə çalışdı. Son mitinglərdən bu yana Xalq Cəbhəsinin rəhbərliyini təmsil olunan şəxslərə qarşı müəyyən repressiyalar əldə oldu, cəmiyyət bu barədə məlumatlandı. Hətta o səviyyə gəldi çıxdı ki, vəziyyət bizim təşkilatçılığımıza əngəl törətmək üçün adicə bir kiçik toplantılara belə, parklarda, görüşlərə belə imkan yaratmadılar, ona belə dözümsüz yanaşdılar. Bu dərəcədə yəni belə vintləri sıxmışdılar və bu vintlərin sıxılması bu gündə davam edir. Amma bu şərtlərlə də belə əslində xalqımızın bu bacarığıdır. Müxalifətçilər bugün kimlərdir? Xalqın içindən çıxan insanlardır, mübariz, cəsarətli, bacarıqlı insanlardır, xalqın yetişdirdiyi övladlardır. Bu insanların sayəsində hər hansı bir çətinliklə bu prosesi tamamilə durdura bilmir. Bilmir və qazandığımız nələr var? Qazandığımız odur ki, xalqımız artıq açığı əvvəlki xalq deyil, tam belə deyə, şəkildə bu rejimin əleyhdarların sayı günü-gündən artmaqdadır. Müxalifətin burada bu mərhələdə gördüyü işlər danılmazdır. İstər real həyatda görülən təbliğatçılıq işləri, həm virtual aləmdə yeni-yeni sosial şəbəkələrdən yaxşı, belə deyək ki, effektli istifadə, bizim uğurumuz əldə olunub bu istiqamətdə, istər YouTube-da burada fəaliyyətlə söhbət edə bilər, istər Twitter-də, Instagram-da, Facebook-da zaten biz fəaliyyətimizi gücləndirmişdik və paralel olaraq da real təşkilatçılıq işində müəyyən uğurlar var. Şöbələrdə real qəbulların, yeni üzv qəbullarının sayının artırılmasını mən burada misal çəkə bilərəm və tərəfdarlarım ordumuzun real görüşlərə sövq edilməsi, baxın bizim minlərlə, on minlərlə Facebook üzərindən tərəfdarlarımız var, bunu danılmazdır. Bu bizim aksiyalar zamanı həm meydanda bizi müdafiə edirlər, gəlib iştirak edirlər, həm də sosial şəbəkələrdə paylaşımlar, müxalif fikirlərə dəstək ifadə edirlər. Bu adamlarla, tərəfdarlar ordusu ilə biz görüşlər təşkil edirik, günü-gündən bu sayı artmaqdadır, bu da bir müsbət bir hal kimi qeyd olunmalıdır bizim sıralarımıza. Biz açıq danışırıq çünki ki, partiyalara üzv olmaq vacib deyil. Sən qarşıda böyük mitinglər istəyirsənsə, bu rejimin gerçəkdən də dəyişməsi üçün nəsə eləməyə hazırsansa, buyurub təşkilatçı kimi formalaşmalısan və biz bu istiqamətdə bərabər işləməliyik. Və tərəfdarlar da sağ olsunlar, bizim çağırışlarımıza cavab verirlər, müəyyən bir işlər görülür. İnşallah ki, bu proses davam edir. Bizdə bir böyük inam var ki, qarşıdakı mitinglərdə bu özünü göstərəcək. Mən son sualımı verim. Çıxışında bildirdin ki, bu mitinglərə qərar verməyinin ləngiməsinin əsas səbəbi xalqdan reaksiyaları lazımınca almamanızdır, mesajları almadığınızdır. O mesajlar dedikdə biz biraz xırdalasaq, sadə desək, nəyi görmək istəyirsiniz? Bax, məsələn, siz bir gənclər komitəsinin sədrisiniz və mən bilirəm, yəqin mənim bu fikrimlə hər kəs də razı olar ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Komitəsi elə bir ayrıca partiya gücündə bir təşkilatdır. Bir gənc lider olaraq sən özün və yaxud da təmsil olduğun qurumlar xalqdan hansı çağırışları, hansı mesajları görmək istəyirsiniz ki, məhz onları gördükdə artıq daha əmin şəkildə mübarizənin növbəti mərhələsinə start vermək istəyirsiniz? Bunun üçün açığı çox vasitələr var. Xalqımız öz mövqeyini, öz istəyini artıq qərar verdiyini ki, mən də artıq sizi meydana tək buraxmayacağım. İndiyə kimi ən müxtəlif səbəblərdən laqeyd mi qalmışam, biganə mi qalmışam, tutaq ki, nələrəsə itirməkdən çəkinmişəm, artıq itirəcəyim bir şey yoxdur, hamı kimi artıq bizim xalqımızın elə bir vəziyyət salıblar ki, itirəcəyimiz bir şey yoxdur. Bu vəziyyətdə bu mesajı bir xalqımız bizə hansı formada bildirə bilər ki, artıq mən də gəlib sizinlə bir sırada addımlamağa hazıram və bu dəfə sizi meydana tək buraxmayacağım və prosesin sürətlənməsi üçün nəhayət mənlə bir vətəndaş kimi qoşulacağım və mən əminəm ki, tək mənim gəlməyimlə çox şey dəyişə bilər. Bu fikri biz xalqımızdan bunları almaq istəyirik. Harada almaq istəyirik, necə, hansı vasitə ilə? Təbii ki, bizim real həyatda bu tip xalqımızla görüşmə imkanlarımız, real görüşlər olmadığı üçün biz insanlarla real təmasda olmaq imkanına məhrum, bu əsərlər aydın. Amma virtual həyatda bu cür mesajları biz qəbul edə bilirik rahatça. Bunun üçün hansı vasitələr var? Ən yaxından başlayaq. Burada məsələn biz yayım aparırıq, altda müzakirələr bölümü gedir. Düzdürmü? İndi və yaxud yayımdan sonra. Belə ən sadəsi orada biz o mesajları ala bilərik. Və yaxud digər vasitələrlə, məsələn, partiya sədri Əli Bəy canlı yayımlardadır. Biz artıq son günlər
xüsusilə canfəşanlıqla xalqımızın, heç parti fəalları yox, altda mitinglərin anonsunu verin. Artıq biz bu dəfə daha kütləvi iştirak eləməyə hazırıq, rəylərini alırıq. Amma bu alternativ ki, mövqe qoyanlar var, açığı anti-mitingçilər ki, öz fəaliyyətini davam etdirir. Burada hökuməti nəzərə tuturum xüsusilə. Bu, bəzi təbəqəni çaşdırır. Yəni, miting tərəfdarlarının sayının kütləvi olmasına imkan vermir. Bu bir səbəb. İkinci tərəf harada özünü göstərə bilər? Məsələn, mitinglərlə bağlı anons yazırsan. Bir status yazırsan ki, Milli Şura miting qərar vermək əzmindədir, yalnız xalqın fikrini öyrənmək istəyir. Bu səpkidə bir status yazsan, buna verilən reaksiyadan artıq hiss edirsən, görürsən ki, bu dəfə əvvəlki mitinglərə verilən reaksiyadan fərq üstündür. İki dəfə üstündür, üç dəfə üstündür. Artıq biz bunu istəyirik açıq. Yəni, amma kifayət eləmir. Biz istəyirik bu dəfə meydana çıxırıqsa, bizim bu dəfə yəqin ki, yenə həmişə kimi təşkilatlar hədəfdə olacaq, ən müxtəlif təzyiqlər olacaq, yəni biz bunları gözə alıb yola çıxırıq, həmişə itkilər olur təşkilatlar tərəfdən. Amma ki, bunu eləyəcəksə, əvvəlkindən uğurlu bir miting olmalı və bunun da real olaraq əminliyin həmin o sosial şəbəkələrdə xalq bizə bu formada bildirməlidir və bildirir də. Aydındır. Deməli, mən sizin dediyinizi belə ümumiləşdirə bilərəm ki, əziz biz izləyənlər. Deməli, bəzən belə iradlar tutulur ki, kompüter monitor arxasında qəhrəmanlıq eləməyin. Gəlin sözü realda deyin, amma Emin bəy bir gənc liderdir, müxalifətçidir. O özü buna çağrış edir ki, deməli yazmaq lazımdır, təbliğ etmək lazımdır, bu fikirləri müzakirə etmək lazımdır, çağrışlara qoşulmaq lazımdır. Eyni zamanda şükürlər olsun ki, hələ bütün təqib təzyiqlərə baxmayaraq Azərbaycanda Azərbaycan Xalq Cəbhəsi Partiyası, Milli Şurada olan başqa təşkilatlar fəaliyyət göstərir, onların sıralarına yazılmaq olar və yaxud da onlara yaxınlaşıb tərəfdar olduqların bildirə bilərlər ki, bu da insanlara əlavə bir güc, motivasiya verir, həm də cəmiyyətin nəbzin tutmaq üçün bir metoddur. Təşəkkür edirəm Emin bəy, son olaraq bir sözüm varsa buyurdu və biz izləyicilərimizdən xudafizdə müsahibə alındı, söhbətimiz baş tutdu uğurlu. Son olaraq sizin də sözünüzü qüvvət olaraq yekunu belə vuraq ki, xüsusilə xalqımızın gənc təbəqəsi, ən çox əziyyət çəkən gəncliyimiz bu prosesə biganə qalmasın. Doğrudan da xalqımızın mübariz gəncləri çoxdur. Sadəcə olaraq dəstək vermək lazımdır, onların gördüyü işlərə arxa olmaq lazımdır. Hamının qəhrəman olmağına, hamının lider olmağına ehtiyacı yoxdur. Hər kəs öz bacardığı formada bu prosesə töhfəsini verməlidir. Minimum gəlib sıravi əsgər olmalı bu prosesdə və inanırıq ki, bizim çağırışlarımız effektini verəcək. Sağ olun, sağlıqlı qalın. Sağ olun, sağ olun əziz izləyicilər, minnətdaram yayıma diqqət ayırdığınız üçün. Növbəti görüşlərdə söhbətləşənə qədər.